yadıma özümün misalı düşdü ki, hər il mən deyirəm ki, vəziyyət çox gərgindir və hələ ki elə il görməmişəm ki, bu 30 il ərzində ki, o gərgin olmasın. Hər dəfə də fikirləşirik ki, bu gərginlik bir nəticə verəcək. Ya müsbət, ya mənfi. Ya? Nəticə olmur, ancaq davam olur. Davam olur. Gərginliyin elə bir səviyyəsi olur. Biraz az gərginlik, biraz çox gərginlik. Bax, indi gərginliyin səviyyəsi çox yüksəkdir. Ona görə ki, bu gərginliyin içində artıq təkcə Azərbaycan-Ermənistan münasibətləri deyil. Bu regional səviyyəyə çıxıb. Gərginlik həm Cənubi Qafqazdadır, həm də ki, onun ətrafında olan ölkələrin arasındadır. Və indi mən Türkiyə ilə Rusiyanı da nəzərdə tuturam. Bu ildən, yəni əvvəl Türkiyənin bizim münaqişəmizə belə aydın, yəni və belə açıq öz siyasətini bəyan edilməsi hələ ki müşahidə olmamışdı. Biz həmişə bilirdik ki, Türkiyə bizim müttəfiqimizdir və əlbəttə bu Azərbaycana çox köməklik verirdi. Heç olmasa mənəvi dayaq kimi bilirdin ki, dayağın var. Eyni zamanda Türkiyə öz başına deyil, NATO-nun üzvüdür. Türkiyənin öz maraqları var. Türkiyə-Ermənistan münasibətləri ayrıca bir paketdəydi. Yenə də Erdoğan demişdi ki, bu ayrıca bir paketdə olmamalıdır. Dağlıq Qarabağda bu paketdə olacaq. Olmasa, deməli, bu protokollar erməni Türkiyə protokolları imzalanmayacaq. Yəni, müttəfiqliyi biz həmişə hiss etmişik, ancaq açıq şəkildə onu bəyan etmək ki, biz tam Azərbaycan tərəfindəyik və biz icazə verməliyik ki, Azərbaycandan, Azərbaycanın torpağın, Qarabağın Azərbaycandan tam alınsın və onun qaytarılmasına heç imkan olmasın. Və biz Azərbaycan tərəfində vuruşmağa hazırıq. NATO-nun istəyi olmasa da, çünki NATO-da təmsil olunan çox ölkələr var və demək olmaz ki, onlar hamısı Azərbaycanın dostudur, Azərbaycanı sevirlər. Ancaq Türkiyə elə siyasət aparıb, danışıb və mənə elə gəlir ki, bəli, o ABŞ-dan da, NATO-dan da ümumilikdə kart blanş alıb, ancaq bu kart blanş, yəni müharibə üçün deyil, öz təmsilçiliyini, yəni Cənubi Qafqazda təmsilçiliyini təmin etmək üçün o kart blanş alıb. Ancaq o təmsilçilik əgər açıq, aydın görünürsə, bu artıq həqiqətən də Azərbaycanın çox böyük bir dayaqdır. Tarazlaşdırma siyasəti baxımından elədi, ancaq yenə də bu NATO-nun bazası olmayacaq, yox. Bu sırf Türkiyənin bazası olacaq və əlbəttə Rusiyanın bazası var Gümrüdə, Ermənistanda. Ne üçün də Azərbaycanda olmasın. Ancaq ondan əvvəl söhbət Naxçıvandan gedirdi ancaq, çünki Kars-Moskva müqaviləyə görə Türkiyənin buna ixtiyarı var, qanuni ixtiyarı var müdaxilə etmək, əgər belə bir ehtiyac olarsa. Ancaq Gəncədə bazanın olması bu Azərbaycanın razılığı ilə olmalıdır, rəsmi. Ancaq qeyri-rəsmi, əlbəttə belə addım atanda Türkiyə öz əməllərini əlbəttə uzlaşdırmalıdır, öz
üzv olan o məlum təşkilatdan və əlbəttə orada ABŞ-ın böyük bir rolu olduğundan əlbəttə ABŞ-dan belə bir icazə almalıdır. İndi bunun mənfi tərəfləri də əlbəttə ola bilər. Əgər Rusiya ilə Türkiyə bir araya gələ bilməməsi ortaya çıxarsa, əlbəttə böyük bir toqquşma ola bilər. Bu böyük bir əlbəttə nigarançılıqdır bizim üçün, böyük bir problemdir. Bunu bu dərəcəyə gətirmək olmaz. Əgər dünya müharibəsinə çevirmək olmaz. Əgər iki sistemi təmsil edən dövlətlər toqquşarlarsa. Müharibə deyəndə təkcə romantik amilləri fikirləşməsinlər, həm də ki onun ağırlıqlarını bilsinlər və o ağırları ki onların öz çiyninə ala biləcəklər ya bilməyəcəklər. Çünki onlar müharibə aparan zamanı burada ya başqa bir yerlərdə qadını müdafiə edə bilməyəcəklər, qadın uşaqları, yaşlıları. Bu müharibə zamanı bunlar olacaq. Ya biz, bizim xalqımızın nümayəndələrin insan qalması, müharibə şəraitində insan sifətinin saxlanması biz təmin edə bilməyəcəyik, yəni bilmirik onu. İndiyə qədər siyahıda 4000-dən çox itkin düşənlər var Azərbaycan tərəfindən. Ermənistan tərəfindən, erməni tərəfindən də təxminən bir 3000-ə qədər, 2000 yarım və belə qədər itkin düşənləri var. Bax, bu fəsadları biz heç vaxt yaddan çıxarmamalıyıq. Çıxarmamalıyıq. Hətta müharibə eləyərsən sən, onu insan kimi eləməlisin, kişi kimi aparmalısın. Mən fikirləşirəm ki, ümumiyyətlə o potensialdan hələ ki normal belə qüvvə kimi ondan istifadə eləməmişik. Beynəlxalq təşkilatlar da, yəni ayrıca-ayrıca kiçik-kiçik qrantlarla bu sülh prosesini yaratmaq olmaz ki. O böyük bir, möhtəşəm bir iş olmalıdır. Mən deyərdim ki, hətta mən fikirləşirəm ki, ayrı-ayrılıqda aparılsa da, məsəl üçün, vətəndaş cəmiyyəti səviyyəsində və dövlət səviyyəsində aparılarsa ayrıca, əlbəttə burada diplomatik səviyyə, burada vətəndaş cəmiyyətin paralel olaraq xalq diplomatiyası səviyyəsində, ancaq eyni zamanda korrelasiya olmalıdır bir-birinin arasında, mütləq korrelasiya olmalıdır. Vətəndaş cəmiyyəti ilə beynəlxalq təşkilatlar o qədər yaxından təmasda olurlar, elə bir birlik yaradılır. Və öz inandıqları, o insanlara kimə inanırlar və kimin işin bəyənirlər və bilirlər ki, əgər bu qurum, bu qurumlar, bu insanlar, bu politologlar ya insan haqları ilə ya sülhpərvərlər bu problemi qaldırırlarsa, deməli bu düzdür. Yəni ancaq inandıqları bir adam. Məsəl üçün Skandinav ölkələrində əgər onlar vətəndaş cəmiyyətinin lap aşağısından təşəbbüs gəlirsə, onlar sevinirlər buna. Kritika gəlirsə, sevinirlər. Çünki orada bir ideya var, fikir var. Deməli, iki səviyyədə ya da hətta üç səviyyədə aparılan iş çox vacibdir. Vətəndaş cəmiyyəti səviyyəsində, vətəndaş cəmiyyəti ilə iqtidar səviyyəsində, vətəndaş cəmiyyəti ilə beynəlxalq təşkilatlar və vətəndaş cəmiyyəti bizim ölkəmizdə Ermənistan, erməni vətəndaş cəmiyyəti ilə danışıqların aparılması. Bu başqa səviyyədir, nəhayət regional. Çünki Dağlıq Qarabağ münaqişəsi bu bir regional münaqişədir. Çünki o regiona təsir edir. Biz deyirik ki, bizdə
üç bucaqdır. Yəni Azərbaycan, Ermənistan və onun arxasında olan Rusiyadır. Aydındır ki, Rusiya olmasaydı, balaca Ermənistan, balaca Dağlı Qarabağ bizim torpaqlarımızı necə zəbt edərdi? İndi artıq oyunçular çoxalır. Yəni Türkiyə əlavə olunur və bu yeni olaylardan əlbəttə biz mütləq müsbət baxımdan istifadə etməliyik. Ən ağır məsələləri biz araşdırırdıq birgə. Ən çətin məsələ sonra biz özümüz üçün araşdırıb bir çox dünyada olan münaqişənin həlli modellərini öyrənirdik. Əli Abbasov bizim qrupamızdan, bizim dostumuz, bizim məşhur alimimiz Əli Abbasov kitab yazmışdı. Deməli, Qarabağ münaqişənin həlli yolların ideyası və gerçəklik. Üç dildə bu çıxdı və biz onu yaydıq. Biz belə bir qənaətə gəldik ki, bizim üçün ən sərfəli olan Aland modelidir və onun təbliğatçısına çevrildik. Ermənistanda da deməli, bizim qurumumuz bu barədə iş aparırdı, Azərbaycanda da biz aparırdıq. Zərdüş müəllim bir neçə, Zərdüş Əlizadə bir neçə məqalə yazdı. O da Aland Adel'in təbliğatçısıdır və elə bir, bu onun üçün bir sevgidir. Bu Aland modeli ki, Azərbaycan üçün və Dağlı Qarabağda bunu tətbiq edəriksə, çox böyük nailiyyətdir və münaqişənin həlli ola bilər. Danışıqlar 2001-ci ildə bura, Azərbaycana 12 nəfər Dağlı Qarabağ ziyalıların Karen Ohancanyanın tərəfindən gətirilməsi ilə nəticələndi və hətta o belə bir addım etdi, Soros fondunun Azərbaycan bölməsinə müraciət etmişdi dəstək üçün. Ermənistanda da bu çox böyük bir əsəbə səbəb olmuşdu. Ona qarşı böyük kampaniya aparıldı, hədələr oldu və s. Çox əfsal olsun ki, Azərbaycana da gələndə mən belə başa düşdüm ki, ona qarşı işi, təbliğatı məhz Rusiyanın xüsusi orqanları təşkil eləmişdilər. Onlara maraqlı deyildi ki, Azərbaycan və Ermənistan, erməni tərəfi Aland adı modelin bəyənsinlər və onun üzərində artıq danışıqları aparsınlar. Ancaq biz artıq başlamışdıq Azərbaycanda bu olar, bu olmaz məsələsini artıq başlamışdıq və o Azərbaycanın səfəri onunla nəticələndi ki, Karen Ohancanyanı burada incitdilər, şillələdilər aeroportda, belə yola saldılar və bütün bu iş heç oldu və onun gedişindən sonra icazə verilmədi ki, bir erməni artıq Azərbaycana gəlsin. Ancaq biz həmişə deyirdik ki, əksinə, Azərbaycan o qədər inkişaf edir Ermənistana nisbətən, Dağlı Qarabağa heç müqayisə olunmaz dərəcədə ki, onlar əksinə, bura çoxlu gəlməlidirlər. Baxmalıdırlar, görməlidirlər, insanlarla təmasda olmalı, tanış olmalı. Yox, çünki təbliğat elə edir ki, Azərbaycanlılar ancaq vəhşilik eləyə bilər, ancaq öldürər, vurar. Burada Ramil Səfərovun da amili ortaya çıxdı. Yenə də bu Azərbaycana çox mənfi təsir etdi. Beynəlxalq təşkilatlar bizdən üz döndərdilər. Əgər Azərbaycanda onu qəhrəman etmək istəməsəydilər, bəlkə belə bir şey olmazdı dünyada. Ancaq dünya bizdən elə bir üz çevrildi və bizə Azərbaycanın ideyaların, Azərbaycan haqlı tərəf olması ilə bağlı işimiz çox çətinliyə rastlaşdı. Bu olaylar olmasaydı, Dağlı Qarabağ məsələsinin həlli çox yaxınlaşırdı. Ancaq Rusiya amili
çox vacib, çox möhkəm idi. Rusiya marağında oydu ki, münaqişə daim olsun, prolongasiya olsun və heç bir tərəf üstünlük kəsb etməlidir. Erməni tərəfi üstünlük kəsb edəndə Azərbaycan tərəfə dəstək olurdu. Azərbaycan tərəfi də üstünlük Azərbaycan tərəfində olanda Ermənistana kömək edir. Yəni o özünün balansını saxlayırdı bu müharibədə. 4-5 ildə mən bu işi aparıram ki, beynəlxalq təşkilatların qarşısında bütün konferanslarda, forumlarda, BMT çərçivəsində, ATƏT, Avropa Şurası çərçivəsində mən çıxışlar edirəm və deyirəm ki, Rusiya öz seçimini eləməlidir. Ya Rusiya bu müharibə münaqişədə mediatordur, barışdırıcı mövqedədir və barışdırır tərəfləri, ya Rusiya tərəflərə silah satır və münaqişədən bəhərlənir. O öz seçimini etməlidir. Hansı seçimini etsə, biz ona, o seçimə hörmətlə yanaşacağıq. Ancaq bir təmsilçisi, iki rolu oynamaq bu paradoksdur. QHT-lər olaraq, əlbəttə, bizim Ermənistanda öz təşkilatımız da var. İndi artıq Natalya Martirasyan orada onu idarə edir. Və bizim birgə işimiz bu istiqamətə gedir. Ondan da daha açıq, daha böyük bir sülhpərvər mən ümumiyyətlə tanımıram. Bu Georgi Vanyandır. Georgi Vanyan onun kimi sülhpərvər, təmiz, açıq, heç nədən qorxmadan öz sözünü danışan mən ikinci belə adam tanımıram. Həqiqətən də özünü heç qorumaya çox problemləri olur. Döyülməyə nə qədər olub bunun üzərində. Ancaq bəli danışıqlar gedir, yəni biz ona arxayınıq ki, o daim öz işini aparır. Tekali prosesi var. Tekali prosesində bir 100 nəfərə qədər insan həmişə iştirak edirdi bu pandemiya əvvəl. İndi əfsuslar mümkün deyil. Bizim danışıqlarımız ya Skype-lə gedir, ya WhatsApp-lə, ya da ki, Zoom-lə keçirilir. Zoom-lə hələ tekali prosesi keçirməmişik. Ancaq özümüz bir balaca qrupla bəli tamasdayıq, planlaşdırırıq ki, nə etmək lazımdır. Ancaq sülhpərvərlərə dəstək yoxdur. Öz ölkəndə sənə dəstək olan olmalıdır ki, bunu eşidilsin. Çox əfsuslar olsun ki, sülhpərvərlər daimi diskreditasiya olunurdu. Ermənistanda olanlara Azərbaycan pərəst deyirdilər. Bu, həmən Anayet Bayandura deyirdilər ki, sənin familiyon heç erməni familiyadır, Bayandur türk tayfasıdır, sən yəqin elə əslən elə türkdür. Mənim üçün də burada söhbətlər gedirdi, aynı nəsi erməni ya başqa hansı söhbətləri tapırdılar, edirdilər. Gəlib müsahibə alırlar ki, sizin erməni əsliniz var ya yoxdur. Mən də biraz nigaran qoyurdum onları ki, siz benim faşistsiz, o söhbəti aparırsınız, kimin nəsli kimdir. Ancaq hisslənəndə deyirdim, elə mənim ulu babam elə onu demişdi, Hacı İskəndər. Çünki o Nuri Paşa ilə birgə dostluq eləyirdi, vuruşurdu, eləyirdi. Ona görə yadıma düşdü, bir zarafatçasına demişdim ki, bəli, elə lap mənim ulu babam elə onu demişdi. Bu 2014-cü ildən qanunun dəyişməsi ilə bağlı qrantlar olmur və bu radikal qüvvələrin peyda olması və daha təsirli işləməsi biruzə verdi. Beynəlxalq təşkilatlardır. Onlar da uzaqlaşıb elə bir gözləmə siyasətini aparırlar və bu əlbəttə çox ağırdır.